28 il bundan qabaq erməni cəlladları Laçın rayonunu işğal etmişlər. Bununla əlaqədar mən bir şeir səsləndirmək istəyirəm. Sinəm qəm yatağı qaldırın, açın. Yesin bayatımı daşaltı Laçın. Şuşa məzarımdır baş daşım Laçın. Məzarımı tapdanmağa qoymayın. Kəlbəcərdə torpaq qızıl yox tayı. Talanır ellərə düşüb harayı. Bu torpaqda şəhidlərim var payı. Bu torpağı talanmağa qoymayın. Əzəldən belədir taleyim bəxtim. Kestim süzgəcindən zamanın vaxtın. Heç yerdə heç zaman haqqına haqqın atəşinə qalanmağa qoymayın. Vətən oğlu, əlimə ver əlini. Yürüş edək qıraq düşmən belini. Qucağında uşaq qızı gəlini. Ev eşiksiz dolanmağa qoymayın. Ev eşiksiz dolanmağa qoymayın.